Salam dostlar, mən Elmin, yeni videoma xoş gəlmisiniz. Bugün sizə GTA aşamanın yükləməsini göstərəcəm. Biz birinci Chrome'a daxil oluruq. Orada GTA Baku yüklə. Enterləyirik və burada çoxluca var. Burada yüklə GTA Bakı aşama F bura giririk. O yüzden 30 saniyə gözləməyimizi tələb edir. Və biz 30 saniyə gözləyirik. Biz bura bastığımız zaman burada bir söz alınır. Ondan təzədən X edirik. Yenə də bura basırıq. İndi sizə göstərəcəm. Dediyim gibi bu söz geldi. Bu sefer bastığımızda gördüyünüz gibi yüklənir. Mən də GTA Bakı aşama olduğu üçün bunu heç yüklənmirəm. Sizlərə görə dostlar yükləyirəm bunu. Bizim internet digər modemlərdən güclü olduğu üçün tez yüklənir. Bəlkə sizdə gec yüklənə də bilər. Və yükləndi. Gec yüklənən vaxt anda siz girib GTA Bakı aşama sözü burada gələcək. İstədiyiniz zaman bura girib oynaya bilirsiniz. Sağ olun dostlar. Digər videomda görüşənə dək.